Xətai rayonunda Bravo hipermarketdə baş verən silahlı insident zamanı 110 min manat pul oğurlandığı iddia edilib. Hit az xəbər verir ki, bu barədə Axar Azın özəl mənbələrdən əldə etdiyi xəbərlərdə bildirilib. Qeyd edək ki, martın 4-ü saat 12 radələrində paytaxtın Xətai rayonu ərazisində yerləşən hipermarketlərdən birində silahlı insident baş verib. Hadisə zamanı odlu silahdan açılan ateş nəticəsində Unibank Komersiya Bankı ASC-nin əməkdaşı Samir Şeyda müxtəlif xəsarətlər alıb. Onun mühafizəsini təşkil edən Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin əməkdaşı Rüfət Həşimov isə ölüb. Baş Prokurorluğun İstintaq İdarəsinin Cinayət Məcəlləsinin 29, 120.2.7, 120.2.11, 181.3.2 və 228.2.1-ci maddələri ilə cinayət işi başlanılıb. Hazırda cinayəti törətməkdə şübhəli bilinən şəxslərin müəyyən edilməsi istiqamətində istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir. Nəticəsi barədə ictimaiyyətə əlavə məlumatlar veriləcək.